Parka baxan mənzil. İstədiyiniz mənzili tapdıq. Bu əla. Qiymət də əla. Mərtəbə də super. 4-cü mərtəbədə. 44 kvadrat metr, kuxuna, balkonda 75 min manat dəyərli müştərilərimiz. Bu mənzilimizə pərdə ehtiyacı yoxdur. Çünki qarşısında bina yoxdur, parka baxır. Qonaq otağımız yeni təmirdən çıxıb, təmirdən sonra yaşayış olmayıb. Qonaq otağından mətbəximiz, mətbəximiz də maşallah olsun genişdir, genişliyi əladır. Mətbəximizin də görüntüsü. Park, Yeni Bakı yaşayış kompleksi. İndi isə keçirik digər otaqlarımıza. Bu mənzilimizin girişidir. Yataq otağımız, sanitar qovşağımız, yataq otağımızın da ölçüsü əladır. Mənzilimizin su işığı, mərkəzləşmiş istilik sistemi daimidir. Dəyərli müştərilərimiz, mənzilimiz təzə olduğu üçün, təzə bina olduğu üçün qupçamız hələ verilməyib, amma yaxın vaxtlarda inşallah qupçamız veriləcək. Bu da sanitar qovşağımız. Sanitar qovşağının da dizaynı əladır. Kanalımıza abunə olun ki, növbəti mənzillərimizi görəsiniz. Sağ olun.